Bakının Xəzər rayonunda restoranların birində kütləvi dava düşüb bıçaqlananlar var. Mərasimdə yaranan mübahisə zamanı 3 nəfər 30 yaşlı Samir Heydəroğlu Əliyev, 43 yaşlı Elçin Qadiroğlu Əliyev və 43 yaşlı Dilavər Ənvəroğlu Əliyev bıçaqlanıblar. Hər üç yaralı xəstəxanaya çatdırılıb. Samir Əliyev və Elçin Əliyevə qarnın ön divarının kəsilmiş, deşilmiş yarası diaqnozu qoyulub. Faktla bağlı Xəzər rayon polis idarəsində araşdırma aparılır.